Akşamınız hayır mənim hemyerlerim. Hemen karaoke buradadır. Orada o gün sofkaydı, bağla bir sofkaydı. Oturduk, dedi, güldü, biraz sarhoşduk. O yüzden biraz piyan oldum. Bezdim oxumaqdan. Uşaqlara dedim, gelin gidelim kişi klubuna. O hemen kişi klubda, buradan çıxırsan, buradadır. Özümüz de bilirik ki, millet kişi klubu demir, başka söz deyir de, böyle yere. Mən özür istemek istedim, çünkü mən birinci utandım sözün düzü demek ki, mən söz, doğrudan da elə bir söz demişim. Çünkü abırxaya var biraz. Ama mən yani buranı nəzərdə aldım. Mən qələt eləyərəm, mən öz doğuma yerimi, öz doğuma torpağıma elə bir söz deyirəm. O yani mümkün olası bir şey deyil mən. Yani nəinki mən, başka bir insan elə bir söz desə, biz yani onu özümüz həll eləyərik, özümüz bilirsiniz. Mənim öz anam, bacım Bakıda yaşayır. Mən yani elə bir söz, yani ömür boyu işlədə bilmərəm o Bakı məsələsində. Yani necə yani ola bilsin ki mən elə bir söz işlədim. Mən vallahi bax, bu dağılmışa görə özümüzü bilə saldım. Ama bilirsiniz ki sizin namusunuza, qeyrətinizə qurban olun. Məndə elə bir şey ola bilməz. Ama bilir ki mən Azərbaycanı necə sevirəm, necə həmişə dayaq olam. Bağışlayın. Çünki özünüz bilirsiniz ki mənim ürəyimdə elə bir söz mənim öz doğma torpağıma görə ola bilməz.